Azərbaycanda işsizlik faizi tarixi minimumdadır. Yeni iş yerləri açılır. Müxtəlif yarmarkalar təşkil olunur. Azad olunan ərazilərdə də yeni iş yerləri yaradılır. Mövzumuz məşğulluq statistikası deyil. Hansı şəxslər işdən çıxarıla bilməz? Bu qadağa kimlərə aiddir? Bunu araşdırmışıq və hüquqşünasın fikirlərinə yer vermişik. Hüquqşünas Ruslan Vəliyev deyir ki, bu məsələ ilə bağlı iki kateqoriya işçilər nəzərdə tutulur. Bunlardan biri əmək müqaviləsinə xitam verilməsi qadağa olan işçilər, digəri isə ixtisar zamanı üstünlüyü olan şəxslərdir. Birinci növbədə hamilə qadınlar, sonra himayəsində 3 yaşı olan qadınlar, 3 yaşına qədər uşaq tək başına böyüyən kişilər, himayəsində əlil olan işçilər, yəni əlil uşaq olan, əmək orqanizminin 80 və 100% funksiyalarını itirmiş ailə üzvü olan şəxslər, məsələn, ana, qoca, ana, qoca, ata və yaxud digər şəxs, reabilitasiya mərkəzlərində müalicə keçən əlillər. Bu kateqoriya olan şəxslər Əmək Məcəlləsinin 79-cu maddəsinə əsasən bunlarla əmək müqaviləsinin xitam verilməsi qadağandır. Eyni zamanda ezamiyyət və məzuniyyətdə olan şəxslər, şəkərli diabet xəstələri, əmək qabiliyyətini müvəqqəti itirmiş şəxslər də bura daxildir. İxtisar zamanı üstünlüyü olan şəxslərə gəlincə isə, hər hansı bir məsələdə işçilərin ixtisarı varsa, təbii ki, birinci növbədə işçinin əmək funksiyalarının yerinə yetirilməsi, onun demək qabiliyyəti əsas götürülür. Əgər eyni səviyyəli, eyni əmək qabiliyyətli şəxslərdirsə və bunların həm peşə, həm bilis bacarıqları eynidirsə, onda bəzi işçilərə üstünlük verilir. Yəni, əgər seçim eləyəndə mən indi vurguladığım şəxslər əsas işdə saxlanılmalıdır. Bunlar kimlərdir? Birinci növbədə şahid ailə üzvləri, bunlar əgər eyni belə deyək, səviyyədədirsə, yəni ixtisar zamanı bunlar işdə qalmalıdırlar. Müharibə iştirakçıları işdə saxlanılmalıdır, üstünlük hüquqları var bunların. O cümlədən himayəsində 2 və daha çox 16 yaşına qədər olan şəxslər işdə saxlanılmalıdır. O cümlədən də məcburi köçkün və qaçqınlar olan şəxslər. Hüquqşünas onu da vurguladı ki, işdən çıxarılan zamanı xəbərdarlıq işçinin stajına görə tez və gec verilə bilər. Həmçinin işdən çıxarılan vətəndaşa stajına uyğun əmək haqqı ödənilir. Bir illik stajı olana bir ayın maaşı verilirsə, 10 illik işçiyə 2-3 ayın məvacibi ödənilir. Sümbül Hüseynova, Arif Əliyev, APA TV.